Atətin Minsk qrupu 30 il əti atın otu itin qabağına qoymaqla papağını günəvərdi. Nəticədə şahə qalxan Qarabağ atı o iti yuvasına qədər qovdu. BMT-nin qətiyyətdən uzaq qətnamələrin tozunu dəmir yumruqla silməli olduq. Bu müddətdə dəfələrlə Qarabağ'a səfər etmiş Minsk qrupunun salistlərinin başı kəf məclislərindən ayrılmadı. Kəlbəcərdə badə toqquşdıran ac hərflər nə başlıb elə, nə Ağdabanı, nə Xocalını görmək istəmədi. Gözlərlə vətəndaşımız əsrlikdə canı ilə əlləşəndə bu həmsədrlər işğal altında olan torpaqlarımızın üstündə gəzdilər. Zəfər savaşımdan sonra meydana çıxan yeni reallıqlar isə onsuz da turist statusunda olan həmsədrləri formallığa çevirdi. Hər vəcizlə proseslərdən faydalanmağa çalışan qrup üzvləri Azərbaycanın humanis addımına öz təbirincə badalaq vurmağa cəhd edir. Robert Samuel və Serian Qarabağda tərkislah edilərək barələrində həbs qət imkan tədbiri seçilmiş erməni hərbçilərdir. Azərbaycan onları təhvil verməklə həm coğrafi, həm siyasi, həm də humanist miqyası nümayiş etdirir. Həmsədrlər Igor, Stefan və Andrew isə yaratdıqları Bermuda üçbucağında başlarını itirib mövcud addımı alqışlamağa başlayıblar. 30 ildə bir neçə dəfə nəsli dəyişməyə və vegetativ çoğalmaya məruz qalmış qrup üzvləri indi də qarşılıqlı etimad mühitindən dəy vururlar. Bu 30 ildə Qarabağdakı evlərimizin içində ağaclar bitdi, amma Minsk qrupu üzvlərinin beynində bir dənə də faydalı fikir cücəlmədi. Az qalan Marsda həyat nişanələri tapan həmsədr ölkə təmsilçiləri qarşılıqlı etimad mühiti barədə çoxdan düşünməli idilər tərəflərin münaqişəli bölgələrin minalardan təmizlənməsinə təşviq etmək nə demək idi? Əvvəla münaqişəli bölgə filan yoxdur. Səyanızda deyil, sayımızda yoxdur. Minalara gəlincə, minaları torpağımıza sərxoş dostlarınız basdırıb və mina xəritələri də onların əlindədir. Belə olan vəziyyətdə tərəfləri sözünü işlətməklə nə demək istəyirsiniz? Həmsədrlərin bizi yüksək səviyyəli siyasi dialoqa dəvət etməsinə gəlincə Sizin yüksək səviyyəli dialoqlarınız adətən 30 il davam edir. Üzr dilə hesab edin, amma biz bu vaxtı Qarabağı bərpa etməyə xərcləyəcəyik.